Baku Expo Mərkəzdə 12-ci Azərbaycan Beynəlxalq Təhsil Sərgisi işə başlayıb. Mərkəzdə olan əməkdaşımız Nailə Həsənova canlı bağlantıda sərgi barədə daha ətraflı məlumat verəcək. Buyur Nailə. Salam Gülnar, biz hazırda Bakı Expo Mərkəzdə 12-ci Azərbaycan Beynəlxalq Təhsil Sərgisindəyik. Bu iki sərgidə 12 ölkədən 130-dan çox nümayəndə iştirak edir, 4 ölkə milli stendləri ilə təmsil olunur. Səhər saatlarından etibarən artıq sərgiyə start verilib və burada daha çox müəllimləri, yuxarı sinif şagirdlərini və tələbələri görmək mümkündür. Mənim yanımda hazırda Təhsil Nazirliyinin Təhsil İslahatlarının Koordinasiyası Sektorunun müdiri Ayla Həsənova dayanıb və Ayla xanım təhsil sərgisi barədə ətraflı məlumat verəcək. Salam Ayla xanım. Salam. Ayla xanım, təhsil sərgisi necə keçir? Gördüyünüz kimi əhali burada çox gürdü. Hər kəsin üzündə yəni pozitivi hiss etmək mümkündür. İstərdim bir neçə cümlə ilə məsəl bizim fəaliyyətimizlə Təhsil Nazirliyinin buradakı iştirakı ilə bağlı məlumat verim. Artıq 2-ci ildir ki, Təhsil Nazirliyi Beynəlxalq Təhsil və Karyera sərgisində iştirak edir və çox yaxından da iştirak edir ki, belə ki burada bizim bütün təhsil pillələrimizi, təhsil sahəmizi yəni nümayişinlə rastlaşmaq mümkündür. Belə ki, burada bütün ali təhsil müəssisələri, orta ixtisas, peşə, məktəbdən kənar təhsil müəssisələri nümayiş olunur. Həmçinin Nazirliyin hazırda həyata keçirdiyi pilot layihələrinin siz burada 6-7 stendini görə bilərsiniz ki, belə ki, bunlar sabah qrupları, sağlam təhsil, sağlam millət, məktəblinin dostu, rəqəmsal bacarıqlar, bir tələbə könüllü proqramı və s. burada nümayiş olunur. Və demək olar, bizim burada məqsədimiz hər bir, pillə, təhsil sahəsi və təhsil pilləsi olaraq fəaliyyətimizlə əhalini yaxından tanış etməkdir. Onların da daha sonra hər hansı bir seçimlərində düzgün istiqamətlənməsinə kömək etməkdir. Gördüyünüz stendlərdə ki, məlumatlandırılma, yəni belə deyək də bir bürosu kimi fəaliyyətimizdən əlavə olaraq bizdə burada lektorium və səhnəmiz fəaliyyət göstərəcək. 3 gün ərzində burada siz nəinki akademik bilikləri göstərən hər hansı bir fəaliyyət, həmçinin gənc, istedadlı insanların, ümumiyyətlə təhsil sahəsində baş verən innovasiyaların yaxından tanış olmaq üçün imkanlar əldə edəcəksiniz. 3 gün ərzində səhnədə və lektoriumda çox maraqlı çıxışlar olacaq. Mən hər kəsi bura dəvət edirəm. Siz burada həm yeni biliklər əldə edəcəksiniz və həqiqətən də dincəlmiş ola biləcəksiniz. Çox sağ olun. Təşəkkür edirəm, Ayla xanım. Gülnar, məndən bu qədər. Gülnar. Çox sağ olun, Nailə. Xatırladaq ki, canlı bağlantıda əməkdaşımız Nailə Həsənova idi.